Salam, hər gününüz xeyir olsun, əziz tamaşaçılarımız. Hər gün informasiya proqramının saat 18 olan buraxılışı ilə studiyada Günel Məsumovadır. İndi isə əsas xəbər başlıqlarına qısaca nəzər salaq. Salam, hər gününüz xeyirli olsun, əziz tamaşaçılarımız. Hər gün informasiya proqramının saat 16 olan buraxılışı ilə studiyada Günel Məsumovadır. İndi isə əsas xəbər başlıqlarına qısaca nəzər salaq. Hər gün informasiya proqramının gecə saat 12 olan buraxılışı burada başa çatır. Hər zaman xoş xəbərlərinizi eşitmək və çatdırmaq diləyilə. Gecəniz xeyirə qalsın. Belə tamaşaçılarımız, hər gün informasiya proqramının saat 14 olan buraxılışı burada başa çatır. Mən sizinlə saat 16:00-da yenidən görüşəcəyəm. Hələlik. 16 olan buraxılışı burada başa çatır. Mən sizinlə sabaha dək sağollaşıram. 18:00 buraxılışımızı izləməyi unutmayın. Hər zaman xoş xəbərlərinizi eşitmək və çatdırmaq diləyilə. Hələlik. Ərəbdə dinç sakinlər öldürüldü. Ermənistan silahlı qüvvələri gecədən başlayaraq dinç əhalini atəşə tutub. Füzuli rayonunun Alxanlı kəndinin sakinləri 50 yaşlı sahibə Quliyeva və onun 2 yaşlı nəvəsi Zəhra həlak olublar. Atəş nəticəsində qəlpə yarası alan 52 yaşlı Sərvinaz Quliyeva hərbi hospitala çatdırılaraq əməliyyata götürülüb. Və ürəyi zəif olanların ekran qarşısından çəkilməsini xahiş edirəm. Çünki indi erməni vəhşiliyinin qurbanı olan 2 yaşlı Zəhranın kadrlarını ekranlara gətirəcəyik. 2 yaşlı Zəhranın qanlar içində olan görüntülərini hazırda görürsünüz. Bax, budur erməni vandalizmi, erməni vəhşiliyi. İllərdir dünyaya sübut etmək istədiyimiz erməni terrorizmi, bütün beynəlxalq hüquq və qanunların pozulması budur. Dinç sakinlərə açılan güllə yarasının izini qoyub bugün dünya 2 yaşlı Zəhranın bu cansız bədənində görsün. Başlarımız hər gün informasiya proqramında saat 14 olan buraxılışı burada başa çatır. Mən sizinlə saat 16:00-da yenidən görüşəcəyim. Hər zaman xoş xəbərlərinizi eşitmək və çatdırmaq diləyilə. Hələlik. Hələlik. Görüşərik.